Ermənilərin reinteqrasiya proqramı arxivə göndərildimi? Bu günlərdə Azərbaycan hökuməti Qarabağda qalan 10 ermənini Ermənistana təhvil verib. Ermənistan mediası onları Qarabağın son erməniləri kimi təqdim edir. Amma bundan öncə Azərbaycan prezidenti orada 20-yə yaxın erməninin qaldığını deyirdi. Əslində erməni əhali Qarabağı 2023-cü ildən tərk edib. Azərbaycan ordusunun Qarabağda keçirdiyi əməliyyatlardan və Qarabağdakı qondarma rejim özünü buraxandan sonra. Ardınca Azərbaycan tərəfi Qarabağ ermənilərinin orada qalması üçün reinteqrasiya planı açıqlamışdı. Deputat Ceyhun Məmmədov deyir ki, reinteqrasiya proqramı hələ də aktivdir. Ancaq bunun icrası təkcə Azərbaycandan yox, Ermənistandan da qaynaqlanan məsələdir. Azərbaycan əvvəldən ona hazır idi ki, reinteqrasiya prosesi sürətli bir formada getsin. Ermənistan tərəfi fərqli bir siyasəti həyata keçirdi və onun nəticəsində proses belə bir istiqamətə gəlib cərəyan etdi. Rəsmi rəqəmlərə görə artıq 26 mindən çox Qarabağ ermənisi Ermənistan vətəndaşlığını alıb. Yerevanda siyasi şərhçi Ruben Mehrabyan isə düşünür ki, artıq onların Azərbaycan cəmiyyətinə inteqrasiyası hər iki tərəf üçün aktual deyil. Həm Ermənistanın, həm də Azərbaycanın artıq başqa prioritetləri var. ABŞ-ın ciddi şəkildə cəlb olunduğu 8 avqust tarixindən sonraki proses və mərhələlərdə ümumiyyətlə Qarabağ erməniləri və reinteqrasiya məsələsi barədə danışılmır. Ən azından bu məsələ Ermənistan tərəfində prioritet deyil və Ermənistan Qarabağ ermənilərinin öz ərazisində yerləşdirilməsi proqramını həyata keçirir. Azadlıq Radiosu dəfələrlə rəsmi sorğular ünvanlasa da proqramın gedişatı, müraciətlərin olub-olmaması barədə suallara cavab verilməyib. Siyasi və sosial elmlər üzrə müstəqil araşdırmaçı Samirə Ələkbərli deyir, əslində erməni əhali Qarabağı tərk eləyəndən sonra reinteqrasiya sənədi simvolik xarakter daşıdı. Beynəlxalq ictimaiyyət qarşısında dəyərlərə sadiqlik imici yaratmağa xidmət elədi. Bu proqram əslində hələ elan olunduğu vaxtdan bəzi əskik tərəfləri var idi. Kollektiv travma, kimlik, identitet və təhlükəsizlik məsələlərinin nəzərə almayan bir çərçivə ilə məhdudlaşmışdı bu sənəd və nəticədə bu reinteqrasiya planı əslində sadəcə bir sənəd çərçivəsində qaldı və effektiv inteqrasiya isə uzun ağrılı prosesdir, bütün cəmiyyətlər üçün və çox güclü, müstəqil, ədalətli sosial strukturlar və mexanizmlər tələb edən bir prosesdir. 2023-cü ildəki əməliyyatlardan sonra Qarabağı 100 min erməninin tərk etdiyi bildirilir.